Bəli, bugünkü gündə bəzi adamlar var, müsəlmanlar var. Görürsən ki, Quranda gələn bəzi hökmlərlə zarafat edirlər. Əslində bu zarafat deyil. Bu istehza ola bilər. Lakin ola bilsin ki, bu bunun istehza olduğunu bilmir. Sadəcə xatırlatmaq istəyirəm ki, burada bəzi adamlar var, bunun arxasında dinin düşmənləri durur. Məsələ Quran-ı Kərimdə Nisa surəsində gəlir. Allah Azze və Celle deyir, 4 qadınla, 3-ü ilə, 2-si ilə evlənin. Əgər ədalətsizlikdən qorxarsınızsa, biri ilə kifayətlənin. Bəzi adamlar var, görürsən, karikatur çəkir, bir kişinin arxasında 4 arvad. Nə bilim, o da bezmiş halda olur və yaxud da belə, nə bilim, yorulmuş halda olur və yaxud da əsəbli halda olur. Yəni, güya arvadların səbəbi ilə bu insan müəyyən hallara düşür. Yəni, bu cür karikaturlar, şəkillər çəkirlər, paylaşırlar. Və bunu güya gülməli bir məqamdır. Əslində bu gülməli bir məqam deyil. Bu ayədə gələn hökmlə istehza sayılır bu. Və bu çox təhlükəlidir. Və kim bunu istehza məqsədi ilə paylaşarsa, istehza məqsədi ilə çəkərsə, onun küfr eləməyində şək yoxdur. Bu insanın küfr eləməyində şək yoxdur. Və bu icma məsələsidir. Hər hansı bir ayə ilə istehza etmək bu küfrdür. Və yaxud da şəriətdə hökmü sabit olan hər hansı bir məsələ ilə istehza etmək küfrdür. Və bunu İslam ümməti, əhlüsünnə vəl cəmaa icma eləyib. Bu müəyyən adamlara rəy deyil, bu icma məsələsidir. Bugünkü gün ona görə mən çəkindirirəm bütün qardaşları ki, hər hansı bir karikaturu, hər hansı bir şəkili, hansı ki onun tərkibində istehza və yaxud da gülməli bəhanəsi ilə istehza nəyi var, belə şeylər paylaşmasınlar və əksinə gördükləri zaman tələf eləsinlər. Ümumiyyətlə, nəinki şəriətlə bağlı olan, hətta hər hansı bir canlı əşyanın karikaturunu, şəkilini paylaşmasınlar. Və ən münkər olan şeylərdən biri nəinki bu? Həmçinin görürsən ki, qoyundur, qurbanlıq qoyundur, ağzında pamada, nə bilim, gözündə açki. Yəni, bir qadın vəziyyətinə gətirirlər bir qoyunu. Bunun özü də istihzadı şəri hökümlə. Diqqətli olması lazımdır bütün qardaşların. Və həmçinin mən çəkindirirəm, bəzi qardaşlar var və bəzi bacılar var, paylaşırlar nəyi? Məsələn, bir saqqallıdır, oturubdur, böyründə bir hicablı ilə baş-başa dururlar və yaxud da əl-ələ tutublar və yaxud da belə. Bu cür şeyləri yaymaq, qardaşlar, düzgün deyil. Fərz elə ki, o saqqallı sənsən, fərz elə ki, bu hicablı sənin bacındır, zövcəndir, anandır. Kim razı ola bilər ki, kiminsə hər hansı bir romantik şəkilini götürüb üstə də nəsə yazıb paylaşsınlar? Ümumiyyətlə, bütün müsəlman bacıları və qardaşları çəkindirirəm. Tərkibində ruh daşıyan şəkilləri istərsən üstündə yazı olsun, istərsən yazı olmasın, paylaşmasınlar qəti şəkildə. Və çox diqqətli olsunlar bəzi karikaturlardan, hansı ki tərkibində istehza var. Allah Azze ve Celle'dən sabitlik diləyir. İxlasla.com saytı tərəfindən təqdim olundu.